Assalamu alaykum və xeyr bərakət. Əziz və dəyərli müəllim bacı və qardaşlarımız, növbəti ə, sualımız və bu da ə, soruşurlar ki, ə, qadınlar cemaat namazı qıla bilərmi? Və qadınlar cemaat namazı qıldıqda onlar necə qılırlar? Və həmçinin də ailədə əgər kişi, uşağı, yoldaşı və onlar necə namaz qılmalıdırlar? Bəli, əlbəttə ki, ə, qadınlar ə, Cemaat şəklində namaz qıla bilərlər. Çünki şəriətin hökmləri həm kişilərə, həm qadınlara də aiddir. Yəni fərq etməz. Ona görə də qadınlar da cemaat namazı qıla bilər. Lakin kişilərdən fərqli olaraq qadınlar namaz qıldıqları zaman səfin önündə dayanmır kişilər kimi. Yəni necə ki, kişilərdə imam önə çıxır, dayanır, qadınlarda isə önə çıxmır. Səfin əri ortasında dayanır seçilməmək üçün və eyni hərəkətlər, eyni sözləri hamısı deyir və onun yanında olanlar da, qadınlar da ondan sonra təkrarlayırlar. Ailədə isə kişi yoldaşı və uşaqları necə namaz qıllar? Bu barədə də elhamdullah ki, Peyğəmbər salsələmdən çoxlu sayda hədislər var idi. Necə ki, Ənəsdən gəlir ki, Ənəs ibn Məlik ibn Hərijan deyir ki, anam Ummu Sulaym arxada durdu, mən isə Peyğəmbər salsələmin yanında durmuşdum. Dibin ruşd Rəhimlə Allah deyir ki, bu barədə heç bir fikir ayrılığı yoxdur. Yəni fikir ayrılığı yoxdur ki, e, kişi və yaxud oğlan uşağı varsa, kişilər yan-bayan dayanır, qadın isə arxada dayanır. Yəni qadın arxada dayanır. Və yaxud da əgər e, ər-arvat namaz qılırlarsa, qadın ərinə birləşə bilməz halda, yəni mütləqdir ki, biraz arxada nə etməlidir, dayanıb namazlarını qılmalıdır, doğrusunu. Ola bilər. Assalamu alaykum, Allahu berekat.